insan orqanizmində də seçim edərkən özünə seçimsiz yaşayan müxtəlif amillərin təsiri var. Burada hormonal, sensor siqnallar və romantizm, empatiya və s. bu kimi hallar və o cümlədən daxili aləmindən gələn siqnallar olur. Məsəl üçün, hormonal fon deyəndə, tamaşaçılar üçün aydın olsun deyə mən onu izah edeyim. Müəyyən yaş dövründən sonra cinsi orqanlar başlayır hormonlar buraxmağa. Kişilərdə bunun adı testosterondur, qadınlarda estrogenlərdir. İndi mən sizə bir maraqlı bir söz deyəcəm. Bizdə bəzən elə deyilər ki, kişilərdə təkcə testosteron var, qadınlarda təkcə estrogenlər var. Əslində, orqanizmdə hər ikisi var. Sadəcə onların balansı müxtəlifdir, konsentrasiyası müxtəlifdir. Əgər testosteronun miqdarı çoxdursa, belə kişilər enli kürək olurlar. Və ona görə qadınlar şuuraltı olaraq enli kürək kişini daha çox sevirlər. Çünki müdafiə var gələcəkdə, gələcəyin təminatı. Çünki testosteron miqdarı daha çoxdur. Aydın oldu mu? Əksinə baxanda bəs? Ona görə məsələn, zabitlərə meyil daha çoxdur, pagon, polis və s. daha çox cazibələr görsənir. Estrogenin miqdarı çox olanda nə olur orada? Qum sadı formasında olur bədən. Eyni zamanda ayaq uzun olur. Və ona görə qadınlar dik kitaban giyin. Ona görə siz verilişin adına dik kitaban qoymuşsunuz. Və uzun ayaqlar o deyənsə ki, bu xanımda estrogenlərin miqdarı çoxdur. Xarici gələn siqnallar. Və mən burada xüsusi ilə qeyd eləmək istəyirəm. Feromonların haqqında danışmaq istəyirəm. Baxın, erkək yarılar neçə kilometr yol gedirlər haralarasa və gəlirlər, hər kəs öz yuvasını tanıyır. Öz pətəyinə gəlir, gəlir. Nədən? Məhz, hətta pətəklərin yerindən işləm belə, onlar çalışmayacaq. Dişi ağrı, ana ağrı pətəyin içində olan ana xüsusi uçucu maddələr bıraxır. Ona deyilər feromonlar. Və erkək ağrılar, işçi ağrılar, məhz feromonların ətrinə görə gəlir, öz pətəyinə daxil olur. Və bütün bu canlılar da belədir. İnsanda qoxu sistemi çox zəif inkişaf edir. Bizdə 10-20% istifadə edirik. Çünki təsəvvürləyək, ibtidai insanlar mağaralarda yaşayıblar, orada nəhə antisanitari yoxdur və güclü qoxu sistemi ilə orada yaşamaq mümkün deyildi. Amma beyin onu hiss eləyir. Yəni, biz həmin feromonlu maddələrlə nəfəs aldıqda ağciyərlərdən qana keçir və kişidə müəyyən duyğular, hisslər əmələ gəlir. Hansı qadında feromonlar çoxdursa, bu qadına biz deyirik, cazibədar xanımdır. Hətta ola bilər, o qüsurlu da olsun. Aydın oldu mu? Ola bilər ki, elə bir qadın var, gözəldir. Amma feromonlar yoxdur. Feromonlar olmayan xanımda biz cazibədar olmayan bir xanımdır. Cəlb etmir artıq. Cəlb etmir. Yəni, bizə cazibədarlıq oynayır feromonlar. Və bugün mən xüsusi ilə qeyd eləmək istəyirəm, dietalar dəvə düşübdə, hamı 90-60-90 ölçülür. Yəni, erkək beyni üçün, kişi beyni üçün balerina modeli, yaxud da maniki modeli heç vaxt ideal deyilir. Və fikir versək, keçmiş rəssamlar, heykəltaraşlar həmişə bir qədər dolu qadını çəkməyə meyilliyiblər. Nədən belədir? Yenə deyirəm, sevginin əsasında nə durur? Çoxalmaq hissiyatı. Və qadın... Analıq duyğusu. Qadınlarda analıq. Əgər qadın... Analıq, ana ola bilərəm. Əgər o dərəcədə dieta saxlayıbsa, belə bir film də var, Qara Ququşu adlanan belə bir film var. Və orada dieta saxlayır, görürsünüz, onda hansı proseslər baş verir.